Bu gün ilin xalqı. Bir mübarizədə qalib gəlib digərinə fokuslandığımız üçün bu sualları cavablandırmaqın vaxtıdır. Mən və sosial şəbəkə fəalı Demoqoq da birlikdə olaraq cavab verməyə çalışacağıq. Yenə aylardan karantin. Bu doğrudan da vacib idi. İlin əvvəlində onun haqqında hərə bir şey deyirdi, ilin sonunda yenə heç nə dəyişməyib. Niyə? Koronavirusla müsahibə Erməni küçəsindən çıxan nəticə. Aksiyaların zəif alınması nədən xəbər verildi? İmkan verməzlər də heç olmasa yeni ilimizi adam kimi keçirək. Heç karantinin yeri idi. Görmüşük də koronavirusu. Hə, dost-tanışan mısın, tutdubsa sağalıb. Ona görə niyə hər şey burnumuzdan gəlməli də axı? Qapanmazad lazım değildi. Həqiqətən qəribə vəziyyət yarandı. Hazırda koronavirus, karantin, qapanma kimi mövzulardan danışmaq həm çox asandır, həm də çox çətindir. Asan da ona görə ki, artıq 1 ildir bu problem bizimlədir və onun demək olar ki, bütün tərəflərini praktikada görmüşük. İlin əvvəlində ancaq adda-budda nəzəri məlumatımız var idi desə, ilin sonunda akademik dillə desək kifayət qədər empirik bazada toplanıb. Çətindir də ona görə ki, buna baxmayaraq yenə də korona haqqında xeyli suallar və ziddiyyətli düşüncələr qalmaqdadır. Dünənə qədər vəziyyətdə açıq-aşkar bir paradoksalılıq var idi ki, əgər biz, xüsusilə vurğulayıram, Dünya Səhiyyə Təşkilatının tövsiyələrinə əməl eləyərək eyniylə bütün planet kimi fevral, mart, aprel aylarında, o vaxtlar bizdə gündə 40 yoluxma olanda evə qapanırdıqsa, indi gündə 4000 yoluxma olanda dapanmamağımız necə izah olunmalıdır? O vaxtımı səhv eləyirdi, yoxsa indimi düz etmirik? Hazırda koronavirusdan gündəlik ölüm sayı mart ayındakı ona gündəlik yoluxma sayına bərabərdir. Yazda bir-birindən soruşurduq ki, şəxsən tanıdıqlarımızın arasında koroniyə yoluxan varmı? Payızda soruşurduq ki, şəxsən tanıdıqlarımızın arasında koronadan öləm varmı? İndi artıq onda soruşmuruq, çünki bilirik ki, hamımızın şəxsən tanıdıqlarımızın arasında koronavirusdan ölənlər də var. Yoluxma artıq ümumiyyətlə müzakirə mövzusu deyil. Ölüm halları sanki bir adi bir tendensiya halını almışdır, amma bu eyni zamanda müəyyən bir fəciəbə nəticələrlə də müşahidə olunur. Artıq sosial şəbəkələrdə də, ölkə mediasında da, biz hətta öz yaxın təmaslarımızda da ölüm hallarının, yəni koronavirusun doğurduğu ölüm və fəciəbə halların bilavasitə şahidi oluruq ki, çox təəssüflər burada müəyyən bir artma dinamikası da özünü bürüzə verməkdədir. Hər şey hamının gözünün qabağında olsa da buna baxmayaraq, sadə insanların koronavirusla bağlı təsəvvürləri çox dolaşıqdır və bunun obyektiv səbəbləri var. Əsas obyektiv səbəblə odur ki, həqiqət bir söz deyil və onların hamısı haqlıdır. Bir tərəfdən 40 adam ölür ki, bu Azərbaycan boydu ölkə üçün dəhşətli rəqəmdir. Bizim üçün amma bu statistikaya çevrilib, bir növ rəqəmə alışmışıq. Digər ki, alışmağımız onun dəhşətli dərəcəsini azaltmır. Dəhşət zə değil. Burada da heç gülmə. Mənim də şəxsən tanıdığım nə qədər adam yoluxub. O gün mama oğlum da tutmuşdu. Hə. Qrip olanda zarıldıb ol zəlləmimizi tökürdü başına 7 dəsmal bağlayırdı. İndi 2 həftə yatıb dincəldi, heç vəc ne də olmadı. İctimai fikirdə paradoksları yaradan da bax budur. Bir qismi deyir ki, qorxulu heç nə yoxdur. Qrip bundan daha ağırdı və əzablı olur. Digər qısım deyir ki, nə danışırsınız? Qrip uşaq oyuncağıdır, korona dəhşətdir. Bir qism deyir ki, bilsəydik belə bekaraş idi il boyu virusdan qorunmaq üçün bu qədər stress keçirməzdik. Digər qısım deyir ki, amanın günüdür özünüzü qoruyun, çox axmaq şey idi. Atın izi itinin izinə qarışıb məsəhib itib və bu informasiyaların hamısı birinci əldəndə ona görə böyük çaşqınlığa səbəb olur. Təxminən belə təsəvvürat yaranırdı ki, koronavirusa yoluxmaq lotareya bileti almaq kimidir. Bilmirsən sənə nə düşəcək. Edam hökmü də çıxa bilər, əf fərmanı da. Yəni ümumiləşdirsək belə alınır ki, ilin əvvəlində bizim informasiyanın azlığından doğan bir cahilliyimiz var idisə, ilin sonunda əksinə məlumat çoxluğundan doğan bir cahilliyimiz var. Hər ikisi də eyni dərəcədə pisdir. Elə deyil, yaxşı. Tutaq ki, sadə adamları başa düşdük, hə? Həkimlərin də arasında eyni dolaşıqlıq var axı. Biri deyir, qapanmaq lazım deyil. O biri deyir, lazımdır. Biri deyir, başını buraxaq. O biri deyir, yox, tutaq Məs bu ikisindən biri olmalı idi. Çünki artıq yoluxmalar və hətta ölümlər elə həddə gəlmişdi ki, ya doğrudan da əl yeylib, demək oqunun dili ilə desək, başını buraxmaq lazım idi, ya da yeni qapanmaya getmək. Günah əhalidə idi yoxsa hökumətdə çəkməsini, qırağa qoysaq, fakt budur ki, indiyə qədər tətbiq edilən bütün vasitələr, yəni həftə sonları qapanmaları, metronun bağlı qalması, sosial məsafə, spirt, maska taxmamağa görəcək, deməli, əl vəsaitləri və ilaxır, bunların hamısı bir yerdə cəmləşəndə belə Yoluxmanın qarşısını almaqda acizdirlər. Rusiyanın Rostpatrieb nadzorunun rəhbəri Anna Papova isə 2 həftə qabaq bildirmişdi ki, Rostpatrieb nadzor <coughs> bu bizim pomidorla almanı qadağan edən təşkilatdır. Özləri bilərlər. Hə, Rostpatrieb nadzorun rəhbəri Anna Papova 2 həftə qabaq bildirmişdi ki, yoluxmanın əsas mənbai ictimai nəqliyyatdır. Bizdə avtobuslarda nə sosial məsafə gözlənildi, nə də maska. Həmo maskaladı, çənəsinə, maksimum ağzına taxır. Şair demiş ki, burundan buruna yolladı görünür. Yazıq cəmaat, neynəsini? Avtobuslar həqiqətən gec-gec gəlir. Soyuqda da küçədə durmaq olmaz axı. Heç kim istəməz ki, avtobusda başqaları ilə ağız-ağıza keçsin. Yo yo, ağızlarda maska olurdu. Biz məhz burun-buruna gedirdik. Çünki xalqımız bütün ictimai yerlərdə burunlara azadlıq aksiyası keçirilib. Mən ayrıcılı izah tapa bilmirəm neçə vaxtdır. Güman ki, bu bir gizli hərəkətdir. Üzüvləri bir-birini tanımaq üçün maskanı ağızlarına vurub burunlarını çöldə qoyurlar. Yəni bir növ masonların qollarına qırmızı sap bağlamaları kimi bir şey idi. Yeri gəlmişdən 2 gün əvvəl Çexiyanın keçmiş prezidenti Václav Klaus maskanı çənəsinə taxdığı üçün 3000 kron cərimə olundu. Bəli, avtobuslarda sıxlığa görə sərinləşinlər, əsla qınamaq olmaz, amma maskanı düzgün taxmamağın günahı da Bakı Nəqliyyat Agentliyində deyil. Nəticədə hörmətli sərinləşinlər və sevimli BNA əl əl-əllə verib, biri sosial məsafə, digəri maska rejimini pozmaqla Avtobuslarda böyük uğurla virusun səyyar çoxaldılması məntəqələri nə döndərə bilmişdilər. Əgər həyat öz adi ritmi ilə davam edirdisə, avtobuslarda sıxlıq azalmayacaq. Eyni zamanda restoranlarda ağzı maskalı yemək mümkün deyil belə vəziyyətdə. Ya gündə 4000 yoluxmanın olması və getdikcə artması ilə barışmaq lazımdı, ya da yenidən tam qapanmaq. Birincinin doğru yol olduğunu düşünənlər də var, amma Hökumət məsuliyyəti əsas götürərək ikincini seçdi. Çünki belə məsələlərdə statistikayla zarafat etmək olmaz. 6-cı, 7-ci aylarda, iyun-iyul aylarında bizim yoluxma faizimiz, yəni götürülən testlərin arasından pozitiv müsbət çıxan nəticələrin faizini götürəndə bu hardasa 7, 8, 10 faizin aşağı altında olurdusa, bugünkü gündə bizdə ölkə üzrə yoluxma faizi 25-ə, 25-in ortalama 25 deyə bilərəm, amma 25-in üzərində də belə olur. Yəni ciddi şəkildə də yoluxma faizində artma müşahidə olunur. Hazırda bütün dünya koronavirusla qol boyun, açıldı, müçdü, bağlandı, müçdü rejimində yaşayır. Ayda yoluxma hələ ki yoxdur. Britaniyada dekabrin 2-nə dəy milli karantin qüvvədə idi. Karantin bitən kimi yoluxma sayı 12 minə ötdü, ölüm sayı 600-ü kəsib. Almaniyada dekabrın 27-sindən sərt karantinə hazırlaşırlar. Dekabrın 27-sindən yanvarın 10-adək supermarketlərə çıxmaqla hər yer bağlı olacaq. Qazaxstan yenə qapanmaya hazırlaşır. Yunanıstandan lokdaunu yanvarın 7-sinə qədər uzadıb. Amma qapanmayan ölkələr də var axı. Yoluxmalar da həddindən artıq çoxdur. Ölümlər də az deyil, hə. Amma qapanmırlar. Onların təcrübəsinə niyə baxmırıq ki? Məsələ ondadır ki, müxtəlif təcrübələr həddindən artıq çoxdur. Bəzi ölkələr cərimələri sərtləşdirmə yolu ilə getdilər. Məsələn, İsveçrədə də ictimai yerlərdə maskasız çıxanlar 250 franq, evdə təcrid rejimini pozanlar 1500 franq cəzası ilə cəzalandırıldılar. Hardasa 2700-2800 manat. Yeri gəlmişkən videos daşıyıcısı olduğu halda çölə çıxanlar bizdə də az deyillər. Əgər buna görə bizdə də xaricidəki kimi cərimələr yazılsa, bir günə büdcənin bütün kəsrini doldurmaq mümkündür. Maskanı ancaq laznatıq pulnunu başqasının sağlamlığına soxanları da bura əlavə etsəy cərimələrin hesabında böyük bir fondla yaratmaq olar. Amma korona ilə bağlı ən dramatik hadisə İtaliyanın Como şəhərində advadi ilə dalaşan 48 yaşlı kişinin başına gəlib. Binəvə necə əsebləşibsə sakitləşmək üçün evdən çıxıb Bologna istiqamətində 450 kilometr piyada yol gedib. Bir həftədən sonra Fano şəhərinə çatdı. Burada polislər onu pandemiyaya görə elan olunmuş komendant saatını pozduğu səbəbindən 400 avro cəriməleyiblər. Verdiyi ifadədə "yazıq kişi" deyib ki, arvadı əsəbləşdirildiyi üçün evdən nə qədər uzağa getdiyinin fərqində olmayıb. Hadisədən çıxan nəticə: Hətta pis arvaddan belə canını qutadıb uzaqlaşmaq mümkündür, amma karantindən qaçış yoxdur. Yaxşı, yaxşı, bəs bu vaksin harda qaldı? Dildilər axı hazırdı, sınaqdan keçib. Niyə gəlib çıxmır? Gözlənildir kimi vaksin bazarında böyük mübadilə başlamaq üzrədir. Bu həftə Amerika Birləşmiş Ştatlarının sanitari və qida məhsullarının, həmçinin dərmanların keyfiyyətinə nəzarət ediyən idarəsi olmıya. Onda bizim pomidorla almanı qadağa edib. <laughs> Yox, qospəxtlikdən o daha mənalı işlə məşğuldur. Amerikanın Pfizer şirkətinin və Almaniyanın BioNTech şirkətlərinin hazırladığı vaksinin 95% effektivliyə malik olduğunu elan elədi. Baxmayaraq ki, elə həmin Pfizer-in vaksininin sınaqdan keçirilməsi zamanı 6 nəfər ölüb. Amerikada daha bir vaksin də qeyd alınıb, Moderna. Oksford Universitetinin və AstraZeneca şirkətinin vaksinləri 70% effektiv elan olunub. Bundan başqa Rusiyanın məşhur Sputnik və EpiVac korona vaksinləri əsəblə girməyə bazara axtarılırlar. Çinin çox yüksək 97% effektivliyə malik olduğu deyilən Sinovacı da dünya bazarı uğrunda rəqabətə hazırdır. Burdan aydındır ki, həqiqətən də böyük rəqabət gedəcək. Üstə də yenə böyük güclərin Əbəş Rusiya, Çin kimi super dövlətlərin arasında. Bəs Azərbaycan hansını seçəcək? Ənənəvi peyvəntlərin hazırlanmasına kifayət qədər böyük vaxt lazımdır və onların belə deyək də böyük həcmlərdə istehsal olunması qeyri-mümkündür. Amma və bunu nəzərə alaraq ənənəvi formada, yəni ən təhlükəsiz, ən ənənəvi formada peyvəntlərin belə deyək qısa bir müddətdə hamı üçün alçalan olması da gözlənilmirdi. Bununla bağlı bir çox, deməli, ölkələrdə, bir çox elmi mərkəzlərdə yeni tip peyvəntlərin üzərində iş getdi və onları da qısa müddətdə böyük həcmdə, belə deyək, peyvəntlərin hazırlanması metodları, metodologiyaları hazırlandı və tətbiq olunur. Lakin onların belə deyək, həmin o yeni yanaşmaların o qədər də böyük, belə deyək, təcrübə yoxdu. Yəni bu yeni bir şeydir, amma ənənəvi, yəni vaxtilə belə deyək də özünü sübut etmiş, uzun illər boyu təhlükəsiz olan, inaktiv edirmiş peyvəndlər, onlar bu günləri çox az miqdarda vardı və biz də ümid edirik ki, biz də onlardan ə onlardan belə deyək ən təhlükəsiz və təbii ki effektiv olan vaksinlərdən alıb Azərbaycanla gətirib peyvandlaşmaya başlaya biləcəyik. Bütün hallarda dünya bazarındakı vəziyyəti, vaksin hazırlayan şirkətlərin sayını və digər amilləri nəzərə alsaq, yəqin ki hardasa yaz aylarına qədər vaksin Azərbaycanda çatacaq. Pfizer şirkəti bildirib ki, abış üçün lazım olan miqdarda vaksinni iyun-iyul aylarında tədvik edə biləcəyi. Buna görə də daha yeni il keçdi, ümid eləyək ki Novruz bayramında ocağın üstündən tullana biləcəyik. Yəni deyirsən, bu korona xanım <laughs> Novruz bayramına qədər yaxamızdan əlini çəkər? Gəl özündən soruşaq. İndi o bizimlə Skype bağlantısında olmalıdır. Soruş. Amma mənim də sualım var. Onu da verərsən? Baş üstə. Nə sual deyə? Soruş ki, ə, Elmənistanda nəyinki karantin yoxdur. Midiqlər də baş alıb gedir. Niyə bu korona onları qırıb qurtarmır? Hə. Yaxşı sualdır. Gəlin nə deyəcəyik. Eşitirsizmi bizi? Eşidirəm. Niyə çıxıb getmisiniz? Həmdə görülür sizdən. İndi qışdır, mənim ən güclü vaxtımdır. Bir az araşdırsanız görərsiniz ki, mənim ən məhsuldar temperatur rejimim 5-10 dərəcə arasındadır. Özmə əla hiss edirəm. Bu havada gedilməz. Keçən yaz ümid eləyirdik ki, yayda gələcəksiniz, getmədiniz. İndi deyirsiniz ki, qışda da getmirəm. Yay elə, qış belə, bəs hansı fəsli gözləyək? Fəsli gözləmək lazım deyil. Heç kim girdiyi yerdən xoşluqla çıxmır. Gərək iti qovan kimi qovasan. Sizin bu istiqamətdə təcrübəniz var axı. Var, amma səni qovmaq da olmur da. Olur. Sadəcə Hərəni qovmağın öz metodu var. Əslində ağıllı sözdür. Bir məsələyə də aydınlıq gətirin, lütfən. Bəziləri deyir ki, siz qorxulusunuz. Başqaları deyir ki, ümumiyyətlə sizə əhəmiyyət vermək lazım deyil. Həqiqət necədir? Sizdən qorxmaq lazımdı ya yox? Həqiqət odur ki, həm haqlıdır. Mənə qorxulu, qorxusuz kimi kateqoriyalarla yanaşmaq lazım deyil. Şeytan deyiləm sizin üçün. Mən varam bunu fəqimə gabul etmək, yaxşı tanımaq və yanaşı yaşamağa alışmaq lazımdır. Niyə imkan vermədiniz ki, adam kimi yeni ilimizi keçiridək? <laughs> Uşaqlıq eləməyin. Hərçənd sizi yaxşı tanıyıram. Yenə də hansısa yola yığışıb bayram keçirib məni də sevindirəcəksiniz. Niyə bəzi ölkələr sənlə heç bir mübarizə aparmırlar, amma qırağdan baxanda belə görünür ki, mübarizə aparanlarla onların arasında heç bir fərq yoxdur. Belə çıxmadımı ki, səninlə mübarizənin də mənasız yoxdur. Sizin ağlınız o qədərdir də, elə. Məsələ ondadır ki, mənimlə düzgün mübarizə aparmamaqla heç mübarizə aparmamaq təxminən eyni şeydir. Siz insanlar çox vaxt özünüzü və bir-birinizi aldadırsınız. Belə vəziyyət alınır. Təxminən 5% heç mübarizə aparmır. 5 faiz düzgün mübarizə aparır, qalan 90 faiz isə mübarizənin imitasiyası edir. Sonda 95 faizin nəticəsi eyni olur. Sizə də elə gəlir ki, mənimlə mübarizə aparmağın mənası yoxdur. Hmm, elə yaxşı, gələk demə qoqun sualına. Ermestanda o qədər mitinqlər keçirilir. Nə maska taxılır, nə sosial məsafə gözlənilir. Niyə onları qırıb qutarmısan? Onları qırmağına qırıram, amma problem ondadır ki, boyunlarına qoya bilmirəm. <laughs> hə, bu mənada işin çətindir. Öz təcrübəmizdən bilirəm. Ermenistanın 17 partiyadan ibarət birləşmiş müxalifəti Paşinyana istəfaya getmək üçün dekabrın 8-i, yəni dünən saat 12-yə qədər vaxt vermişdilər. Paşinyan getmədi və müxalifət də itaatsizlik aksiyalarına başladığını elan etdi. Bir tərəfdən baxanda ilk baxışdan elə görünür ki, az qala bütün erməni cəmiyyəti Paşinyana qarşıdır. Bu həftə açıq şəkildə Erməni Kilsəsi də onu istəfaya çağırdı. Hazırki böhran vəziyyətində biz baş nazir Nikol Paşinyanı vəzifəsindən getməyə səsliyirik. Gələrkən hansı prinsipləri bəyan etmişdiksə, qoy elə həmin prinsipləri əsas tutaraq da getsin. Gözləyirik ki, yeni gələn baş nazir müvəqqəti barışıq hökuməti formalaşdıracaq. Onun da əsas işi məclisə yeni seçki keçirmək olacaq. Din xadimləri, incə sənət nümayəndələri, keçmiş prezidentlər, hazırki prezident Hammı Paşinyanı istifaya səsliyir, amma Paşinyan getmir və Belə görünüşün yetməyəcək. Çünki əvvəllər bu onun özündən asılı deyil. Heç bir fiqur öz iradəsi ilə şahmat taxtasını tərk edə bilməz. Baxmayaraq ki, Erməni mediyası və ekspertləri vətəndaş qarşıdurmasından ehtiyatlandıqlarını deyillər, güman ki, bu da olmayacaq. Çox sadə bir səbəbə görə Paşinyana qarşı küçəyə etiraza çıxanlar azdılar. Birləşmiş müxalifətin şənbə günü baş tutan mitinqinə müxtəlif mənbələr 5000-dən 40000-ə qədər adamın gəldiyini iddia edirlər, amma obyektivliyə daha yaxın rəqəm 8-9000-dir. Bu paşinyanın istifaya görəndərə bilmək üçün çox azdır. Yada salaq, 2018-ci ildə onu hökumətə gətirən və siyasi satsiyanı istifaya məcbur edən mitinqlərdə 200000-dən 300000-ə qədər adam qatılırdı. Nəsas nöay ola bilmək üçün hazırda etiraza qalxanların sayı ən azı bir neçə dəfə altmalıdır. Məsələn, onlar yolu bağlamağa cəhd eləyirlər, amma sayları az olduğu üçün effekt vermir. Yol işləyir. Niyə belədir? Hər şeydən əvvəl, ona görə ki, Paşinyanın istifasını tələb edən qüvvələr 10 Noyabr razılaşmasını ləğv edəcəklərini və Azərbaycanın azad etdiyi torpaqları qaytaracaqlarını da demillər. Məsələn, Birləşmiş müxalifətin lideri Vazgen Manteyanın ötən şənbə mitinqdə dediklərinə fikir verək. Biz heç vaxt Paşinyanın imzaladığı sənədlə razılaşmayacağıq. Ancaq biz ordakı öhdəliklərin yerinə yetirilməsindən boyun qaçıra da bilmərik. Sadəcə sənədin özü pis tərtib olunub. Orda çoxlu boşluqlar var. Bəzi maddələr qeyri-müəyyəndilər. Müxtəlif yozumlara yol açırlar. Nə alınır? Əgər Paşinyan istifaya getsə, onun əvəzinə gələnlər yenə də 10 Noyabr anlaşmasını yerinə yetirəcəklər. Sadəcə məşhur Lətifədə deildiyi kimi qəmli qəmli. Elə isə buna görə köçüyə çıxmağa, polislə qarşıdurmağa getməyə dəyirmi? Üstəlik Paşinyan getsə təklif olunan ssenari belədir. Manutian gəlir, özü hakimiyyətdə qalmır, yeni seçki keçirilir və gedir. Bütün bunlarla hardasız bir il sərf olunacaq. Paşinyanın isə onsuz da 2 ildən sonra vaxtı bitir. Bütün bunlar ondan xəbər verir ki, Ermənistan cəmiyyəti əslində Qarabağın taleyinə müəyyən mənada bica nə də sayıla bilər. Onlar da özlərinin sosial problemləri ilə hazırda daha çox maraqlandırılır və o cəmiyyət sınaraq təyli ilə başlayıb. Düzdür, çox aktiv bir kəsim var ki, onlar durmadan mübarizə aparır, informasiyaları yayır, aqressiv çıxışlar edirlər. Amma onlara xalqın böyük dəstəyi yoxdur. Aksiyaların zəif və uğursuz alınması da bunu təsdiqləyir. O xalqın böyük qismi sınıb, ümidini itirib və heç bir əzmi qalmayıb. Hətta hələ də aksiyalarda bunun sübutudur. Biz isə bir düşmənə qalib gəlmişik indi, ikinci düşmənlə də eyni əzmlə mübarizə aparmalıyıq. Bu müharibədə də qələbə ancaq əvvəlki kimi birliklə qazanıla bilər. Buna görə də bir olaq, sağlam olaq, möhkəm olaq.